Günel xanım, istəyirəm bu şirin çay məsələsinə toxunaq. Uşaqları bir yaş civarında olanda o butulkasının içinə tökürlər, əlinə verirlər və yaxud da bağçalarda da eşidirik ki, əslində sağlam qidalandırırıq desələr də, yəni bağçalarda da uşaqlara şirin çay verilir, istər səhər yeməyində, istərsə də günorta öğünlərdə. Şirin çay bizim genetikamızda, stereotiplərimizə o qədər dərin oturub ki, mən nə vaxt paylaşsam uşaqlara şirin çay olmaz. Yəni hər dəfəsində də çox ciddi müqavimətlə üzləşirəm. İnsanların iradları ilə üzləşirəm ki, biz də şirin çayla böyümüşük. Hər səhər işə şirin çay içib gedirəm. Mən uşağıma hər səhər şirin çay verirəm. Amma biz sağlamıq mı indi? Hə, amma hər kəs təəssüflər olsun ki, o mövzuda özünü sağlam hiss edir, amma əslində problem var. Ya görmür, ya da görməzdən gəlir, ya da şirin çayla əlaqələndirmir. Çünki hər kəs öz yanlışını müdafiə edir. Təəssüflər olsun ki, amma əslində bu mövzuda həkimin dediyinə, həkimin tövsiyəsinə uymaq lazımdır. Şirin çayın boş kalori, heç bir qida dəyəri olmayan boş kalori, şəkər yükü və kafein və süni rəngləndiricilərdən başqa heç bir işə yaramır. Maye ehtiyacını ödəyə bilər, amma onu biz təbii adi su ilə də ödəyə bilərik. Amma bu qida ilə biz uşağa şirin çay verməklə uşağa yüksək şəkər yükü veririk. Və şirin çay ki, məktəbə gedən uşaq yüksək şəkər qanda, insulin çox sintez olunduğuna görə, çünki bilirik ki, nə qədər çox şəkər qəbul etsək, o qədər çox insulin qana sintez olunur mədaltı vəzimiz tərəfindən. Və bu çox insulin öz işini başa vurduqdan sonra nə baş verir? Həmin insulinin təsirindən qan şəkəri çox aşağı düşür və uşaq ya məktəbdə bayılır, ya halsız olur, dərsə konsentrasiyası azalır, heç bir şey dərs yadında qalmır.